Quran-ı Şərim'in mahiyyəti ondan ibarətdir ki, birinci insan olmaq lazımdır. İnsan oruç tutursa, namaz qılırsa, ibadət edirsə, özünü hansı qiyafiyə salırsa salsın, əmmamə geyinsin, əbə geyinsin, saqqal uzatsın, təsbih götürsün. Bunlar insanın dindarlığını, möminliyini, Allah'a bağlılığını, vətənpərvərliyini, saflığını sübut etmir. Çünki peyğəmbər dövründə münafıqlər vardı ki, xafirlərdən də aşağı təbəqədə olduğunu Allah Qurani Kərimdə adlandırır. Onlar da həzrət peyğəmbərin geyindiyi geyimdən geyinirdilər. Hətta peyğəmbər dövründə məkkə müşrikləri belə həzrət peyğəmbərimizin onun əshabının geyindiyi əbadan ərəb qiyafəsi geyinirdilər. Onların da saqqalları vardı. Onlar da Kəbənin ətrafında yaşayırdılar. Belə demək mümkünsə onlar da hacı idilər ancaq onlar peyğəmbərə qarşı, Allah'a qarşı, haqqa, ədalətə, doğruluğa, dürüstliyə qarşı vuruşurdular və fitnə, fəsad törədirdilər. Övratlarını diri-diri torpağa basırdılar. Məs peyğəmbərimiz bax bu şeylərin qarşısını almaqdan ötürü Allah tərəfindən indi gəldi. Quran-ı Kərim endirildi. Ancaq bu gün təəssüf ki, biz görürük ki, həmin şəxslər bu gün məs müşrik zildində, kafir zildində deyil. Müslüman zildində, Mömin zildində, Əhləbeyt, guya aşiqləri, Əhləbeyt tərəftarları, İmam Hüseyn bayrağı gəzdirən insanlar formasında peyda oldular. Bu daha təhlükəlidir. Niyə peyğəmbərimiz və yaxud da Qurani-Kərimdə Allah Taala münafıqləri kafirlərdən də qorxulu və təhlükəli, kafirlərdən də aşağı bir təbəqə adlandırır? Çünki onlar zahirdə özlərini müsəlman kimi göstərirdilər. Onlar qüya dildə müsəlman olmuşuq deyirdilər. Ancaq mahiyyətdə, əməldə şofirlərdən daha böyük bir fitnə fəsad törədirlər. Bax, bugünkü həmin o müəyyən qism insanlar var ki, rusda tutullar, namaz da qılırlar, həccə də gediblər, əksəriyyəti. Ancaq onlar vətənlərinə, dövlətlərinə xəyanət edirlər. Onlar casusluq edirlər və casusluq ediblər. Bu Allah qatında bağışlanmaz bir günahdır.